Baxın Allah Teala başqa ayələrdə nə deyir? Vaylul lil mutaffifin. Tərəzidə aldadanlara, ölçüdə aldadanlara vay olsun. Sonra Allah Teala bu ayələrdən sonra deyir ki: Ələ yazunnu ulaikə ennehum məbusun. Onlar zənn eləmirlər bir gün diriləcəklər. Ne üçün diriləcəklər? Allah Teala görün nə deyir? Liyevmin azim. Əzəmətli bir gün üçün. Niyə görə əzəmətlidir dəyərli qardaşlar? Yevme yaqumun nasu li rabbil alamin. O gün bütün insanlar alemlerin Rabbi olan Allah'ın karşısında dayanacaklar. Yevme yahrucune minel ecdati sira'a keennehum ceradun munteşir. O gün bütün insanlar ölü defin olundukları kabirlerinden çıkacaklar. Surətli şəkildə. Her yana yayılmış çiğitkeler kimi. Ne için? Allah onları hesaba çəkəcək. Allah onlara diyecek ki sana ömür verdim. Neynədin? Necə yaşadın? Allah diyecek ki sana gözler verdim, neye baktın? Allah diyecek ki sana eşiden kulaklar verdim. Döyünen kalpler verdim. Yeriyen ayaklar verdim. Tutan eller verdim. Düşünüp ibrat almağın üçün sana ağıl verdim. Sen neynədin? İndi bu üçün cavab hazırlamaq lazımdır. Vallahi məsələ ciddidir. Qonaqlar, qardaşlar, ağsaqqallar, vallahi məsələ ciddidir. Yəni biz zarafat eləmirik. Allah'ın kitabındandır bunlar. Tenzilun min rabbil alamin. Nezele bihi ruhul amin. Ala qalbike litekune minel munzirin. Allah Teala diyor ki, bu elə kitabdır ki, alemlerin Rabbi olan Allah tərəfindən nazil olub. Onu Cebrail aleyhisselam getirib. Muhammed sallallahu aleyhi ve sellemin qəlbini sabit eləmək üçün, onu möhkəmləndirmək üçün, onu bizə gətirib çatdırması üçün. Başqa ayədə Allah Teala diyor ki: وَلَقَدْ يَسَّرْنَا الْقُرْآنَ لِلذِّكْرِ فَهَلْ مِنْ مُدَّكِرٍ. Biz Kur'an-ı Kerim'i, o güzel kitabı, müminler için şəfa olan, rəhmət olan kitabı asanlaştırmışıq. Hiç onu yada salan var mı? Görsən Kur'an-ı Kerim'i özünə müsəlman deyən qohumlarımız, əqrabalarımız, həmvətənlərimiz lazımı yerdə istifadə eləmirlər. Məsələn, iki nəfərin arasında mübahisə olur. Deyir ki, gətir Kur'an-ı Kerim'i el basın. Mən düz deyirəm. Vallahi Kur'an-ı Kerim bu üçün deyil. Kur'an-ı Kerim oxumaq üçün, hər bir hərfi ilə Allaha yaxınlaşmaq üçün, həyatımı oradan götürüb, Allaha ibadətlər və itaətlər üzərində yaşamaq üçün nazil olur. Muhammed sallallahu aleyhi ve sellem'e baxsaz, Kur'an-ı Kerim'i en güzel yaşayan idi. Müminlerin anası, o temiz kadın, hakkında Kur'an-ı Kerim'de ayələr nazil edilen kadın, Ayşe anamız, ona sual verirler ki, Muhammed sallallahu aleyhi ve sellemin əxlaqı necəydi? O deyir ki, hulukuhul Kur'an, onun əxlaqı Kur'an idi. Yani Kur'an-ı Kerim'i bütünlüğüyle yaşayırdı Muhammed sallallahu aleyhi ve sellem. Lakin biz onun ümmeti, özümüze Müslüman deyib, Kur'an-ı Kerim'e and içib, lakin elə eləmirik, əməl eləmirik. Allah'ın var olduğunu, Allah'ın gören olduğunu, eşiden olduğunu bilen Müslümanlar, lakin bütün bunların olmadığı kimi yaşayır.